dünyada olanın bir yerdə ol ki, axirətdə də bir yerdə ola biləsən. Yəni, dünyada birdən səni əhl-i beytə əzal saxlamağına görə biri məsxərə eləsə, ləzzət apar. Əhl-i beytin özünü də məsxərə eləyiblər. Peyğəmbərlərin özünü də məsxərə eləyiblər. Demək, yol düz gedirsən. Peyğəmbərləri məsxərə eləmirdilər, peyğəmbərləri lağa qoyurdular. Peyğəmbərlərə deyirdilər ki, dəlisən, məcnunsan, nə bilim, nəsən, hər şey deyirlər. İndi sən İmam Hüseynə ağladığına görə sənə birdən dəli deyirlər, yoxdur. Sənə nədir, mənə nədir? Peyğəmbərə deyirlər bu sözü. Bizə desələr çoxdur. Bu yol belə yoldur. Əzadarsan, əzadar olmağına görə lağa qoyarlar, şükür elə ki, dünyada əhl-i beyti oxşamağa başlamışsan. Çünki elə əhl-i beyti də bunlar istəyirlər lağa qoysunlar. Dünyada onlarla bir yerdə olmağın çətinlikləri var.